Evdə iki dən qız, bir dən uşağı sakitləşdirə bilmir də. Sabah bugün bunların öz uşaqları olsa nə olacaq? Akçılar üstümə də deyəcəklər sən bax günan. Gülşən də getməyə vaxt tapdı. Davud. Hoş geldin. Necəsən? Yaxşı, Amus Bey. Mənə də yaxşı, sizə də. Hər şey evdə idi, gördüyün kimi. Ay, mama. Sakitləşdirə bilmirəm, nə mən bu uşağı da? Gel gör, bəlkə sən sakitləşdirdin Nəzrini. Səs mədən, siz niyə sakitləşdirdiniz? Gülşəni indirməyiz. Xəbərin yoxdur bu ya. Deməyiblər sənə. Yo, nə deməliyirlər? Allah. Gülşən yoxdur ki evdə. Necə məktadadır ki? Anası güldə. Sənə xəbər eləməyiblər. Özün cazı vermişsən də. Güzar zəng eləmişdi, dedi qız qalsın bizdə. Dedim, mən bilmərəm balam, yoldaşına deyin. Ağzı məndən heç kim icazı zəd almayıb, mənə səhzad eləyən də olmayıb. Qudurub bu, bunun benim evi yoxdur, orada burada qalır. Yo, Güzar dedi ki, bəs mən ərinə zəng eləyəcəm, icazı alacaqam. Deməyib sənə. Ağzı öz başınadır da bu itin qızı da. Bu adam öz başınadır da. İşdən arğın yorğun gəl, elə bilim onu dalıca da qaç. Hara gəyirsən? İtin qızının dalıca, mən ona göstərirəm o durdur ama. Anladım. Öz başlanılığın axırı bana belə olur da. Get də get, şu an sakitləşdir də. Mən də gözlərə zəng eləyim. Hukka verir də sən gəlinin. Bizə lazım idi getsin anısın gündə qalsın. A, dur da Arsuda, dur da uşaq çatladı ki. A, sakitləşdirə bilmirəm də ay mama. Get bəlkə səni görə sakitləşə. Bir də deyən gözlərlə danışın görüm. Uşaq xəbər eləməyiblər bunlar. Yadımdan çıxıb zəng eləməmişəm. Hə, Zöhrə. Ay, Qəzər. Biz deyirdin, Davuda zəng eləyəcəm, icazə alacaqam. Nə eləməyə çalışırsan sən? Zöhrə, valla yadımdan çıxıb. Evdə biraz problemlərim var idi, Tərlana başım qarışmışdı. Tamam, yadımdan çıxıb. İndi zəng eləyərəm. Ata, hara zəng eləyirsən? Gəlir, ey, gəlir. Əsəbidir. Hissinlə partlayır. Nə danışırsan? Hə, yaxşı, ebi yox, gəlsin. Mən onu başa salaram. Sağ ol Zöhrə, xəbər verdiyivə görə. Ərin gəlir bura. Eşidib ki, buradasan, əsəbləşib. Bu qədər davanın içində normal da bizim yadımızdan çıxmağa. Əsəbi gələcək. Əsəbi gələcək. Gülşən, əsəbi Gülşən, gələcək. Gülşən, Gülşən, narahat olma, danışacağım mən. Sən narahat olma, bəsdir. Mənə bax, sən maşını eyni yerdə saxladın. Hə, xala, narahat olma. Harada saxlayıcı, orada saxladım. Qapıda bağlıdır. İndi hardan götürdüm, açar, harap qoyacağım yerinə. Apar, qoy yerdə. Səsi çıxmaz. Geç, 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 geç. Bunlar 100% məndən nəsə gizlədirlər. Amma axıra belə öyrənəcəm. Axıra belə öyrənəcəm, görüm siz məndən nə gizlədirsiniz. Axşamın xeyir. Axşamın xeyir. Necəsən? Belə də. Sən? Yaxşıyam. Nə olub bir tərsən, kefin yoxdur? Cabir, mən bütün gün olanları fikirləşmişəm. Yəni, başıma hava gələcək. Nəsə var, mən bilmirəm. Nə olub? Yox, nə olmadı ki, başa düşmədim. Könülüm dediklərin deyirəm də, o niyə o sözləri dedi? Axı, heç nə olmayıb. Nədən danışırsan sən? Cabir, necə yəni heç nə olmayıb? Könül o boyda söz dedi sənə. Mən də bilmək istəyirəm ki, bu evdə nə olub? Mənim ağlıma min dənə fikir gəlir. Nərmin, sən mənə inanmırsan, deyirəm ki, heç nə yoxdur. Mən sənə inanmaq istədiyim üçün səndən soruşuram. Sən nəsə eləmsən? Nərmin, mən heç nə eləməmişim. Bəs onda könül niyə nə danışır? Ay, sən niyə onu dediyi hər sözə fikir verirsən axı?
Çünkü hiss edirəm də, bu evdə elə bir hamı məndən nəsə gizlətməyə çalışır. Könül danışanda Tarix onu susturmağa çalışır. Siz məndən nə gizlədirsiniz? Nərmin, mənim səndən gizlədəsi heç nəyim yoxdur. Mən bu addım atanda götür qoyulayıb addım atmışam. Səndən ailə qurmuşam. Sən mənim həyat yoldaşımsan. Başa düşdün? Nə bilim, Cabir, o öyle dedi, mənim de bütün beynim qarışdı, səhərdən gecikməyəm. Ama sən de mənə söz ver ki, məndən heç vaxt eşinə gizlətməyəcəksən, nə olsa mənə deyəcəksən. Nərmin, qulaq az. Yenə deyirəm, mən səndən heç nə gizlətmirəm. Nərmin, əslində, mən sənə başqa şey demək istəyirdim. Nə? Vüsalla bağlıdır. Vüsal bizi Türkiyəyə çağırır yanına. Nə? Səndən tanış olmaq istəyir. Mən də qərara gəlmişəm ki, bu yaxınlarda gedək. Doğrudan deyirsən? Doğrudan. Yaxşı. Gedək biraz daha... Havamız dəyişər. Kefin düzəldi. Düzəldi. Bu işi həll edib gəldi. Biz bu qızın qohum əqrəbası soruşmayacaq bu qız hardadır. Mən valla qorxuram. Düz istəyirdim, biz axtaracaqlar, axı biləcək, hamı biləcək, mən eləmişəm. Hə də, soruşacaqlar, hamı deyəcək, hanı bu qız? Biz nəsə fikirləşməliyik ya, yox? Soruşacaqlar, axtaracaqlar, əlbəttə axtaracaqlar, o boyda qız ölüb, axtaracaqlar. Deyəcəm, çıxıb gedin. Onda biz əşyalarını da gərək yığışdıraq ki, daha da inandırıcı olsun. Şimdi özüm həll edəcəm. Paltarlarını, əşyalarını ondan bir çöp də belə saxlamayacaq. Yığışdıracaq. Mən də kömək eləyərəm, ay gözəl xala. Mən qorxuram, mən. Tərhan, Tərhan gördü bizi. Tərhan necə, tamam biləcək. Gülşah, üzmə bax. Heç kim işinə bilməyəcək. Tərhan heç nəyə başa düşmədi. Narahat olmaya, Tərlana bizə nəzarət eləyəcəyik, narahat olma. Açım, dağı da aparacaq, mən biləcək. Düşəcək, mən biləcəm. Açım, qapı. Sus da, yaxşı. Yaxşı düşdüm, qorxma, yanındayam, hemen yanındayam. Biləcəyim, alın, biləcəyim. Dur, biləcəyim, mən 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 biləcəyim, Açma nə? Açma nə? Özüm hər şeyi başa salacağım mən. Nə narahat olma, sən qorxma. Mən sənin yanındayam. Aparmayacaq, sakit ol. Mən danışacağım ondan, sakit ol. Yaxşı, sakit ol. Sənin nə işin var, hansı burada? Sən də axşama xeyirdir. Hə, bu nə deməkdir? Evin zadın yoxdur sənin, öz başına qalırsan burada. Davud, Davud, bir dəqiqə, mən qoymadım. Sənə zəng elədim, götür mənim telefonu. Halı pis idi, dedim qoy bir gündə qalsın yanımda. Hə, bu qədər qaldı bəs sən. Düş qabağıma gedirik evə. Asayi ilə də öyrənmək edmirsən, hə? Davud, qoy bir gündə qalsın, mən özüm səhər gətirərəm. Qalmaq zadı yoxdur, dedim gedirik evə. Yaxşı, onda mən gedim sənə çantalı götür. Lazım deyil, Davud. Mən getmirəm, mən qalıram. Ana! Ay, ana! Gəldim! Ay, can! Oyanıb dənəsinin quzusu. 15 dəqiqəyə yemək hazır olacaq. Yox, uşaq Lalənin yanındadır, ana. Sənə başqa sözüm var, ə? Nə söz, xeyr ola? Otur, otur, danışacaq, otur.
Bunu danış da gazın üstüne yemeği koymuşam. Ana, Vüsal bizi yanına çağırır. Necə yani yanına çağırır? Bizi deyendi yani kimi? Ana kim olacak? Menden Nermin'i. Tanımak istiyor onu da. Ay bala, sizin orada ne işiniz var? Cemaat bize ne deyirsen bunu düşünmüşsən. Ana, cemaatın ne demeyi benim vecime değil. Ne demem, hayat yoldaşımla arasa gitmeye ihtiyarım yoktu. Kim nesine tanış edilebilmeli ha? Özde köz kardeşimdi, doğma kardeşim. Bilirəm, kardeşimdi. Ama atan razı olmayacak. Sünvi salın yanına gitmeyimize. Hem de sen evlenende özün bilirdin ki neye göre evlenirsen. Ha ana, bilirdim neye göre evlenirim. Oğluma göre elədim hamısını. Oğlumun xoşbəxtliyi için elədim. Ama bu demek değil axı, ben harasa gitmemeliyim ailemle. Aybala, ben demirəm ki ailenle gitme, gezme. Bana gidin, gezin. Ama uşağı da aparın özünüzle. Müsağa geldik de... Ben inanmıram ki bu mümkün olan iş olsun. Birinci, atan hiç vaxt razı olmayacak. Koymaz siz gedəsiz. İkinci de uşağı atıp hara gedəcəksən. Ana, atamla danışıb başa salaram. Özgəsinin yanına getirmirəm. Qardaşımdır. Kəsib atım qardaşımı. Həm də bir iki həftəyə nə olacaq? Bir iki həftə nədir? Uşaq sənsiz necə qalacaq? Ana, niyə başa düşmürsünüz? Çox fikirləşmişəm mən bu barədə. Həm də Nərminin buna haqqı var. Onu da düz deyirsən. Amma yenə də fikirləş də. Hər şeyi fikirləşmişəm, hər şeyi də götür qoy eləmişəm. Yaxşı fikirləşmişsən. Daha fikirləşməyi də atavı da keçdim. Əcəb işdi də. Bəs sən o... Könüllü fikirləşmişsən. Bu xəbər tutanda ki siz durub getmişsiniz Vüsalın yanına Türkiyəyə. Necə izah eləyəcəksin ona? Dağıdacaq aləmi. Bilmirəm ana. O vaxt da fikirləşməmişəm mən. Necə? Vüsal sizi Türkiyəyə çağırır. Ne dedin sen? Dedim ki gitmem. Neden gitmem? Senin evin eşiğin zaten yok. Burada ben evimde kalıp da bir gün kalım. Kudurmuşsan bana cevap kaytarsan sen. David sen ona fikir verme. O bilmir ne danışır, özünde değil. Düşünme ne cür danışmak derinden. Deyir, gedek get de. Sonra gelir zaten. İstemiyorum da gitme, istemiyorum. Kal, ne olur kalın, kalın burada. Gelmişsin ki ha? Gelmişsin ki. Gitmem. Yaxşı, öyle olsun. Ama deme ya, daha da eve kaydırmak istiyorum ha, bildin. David, sen hirslenme. Güşen, Erin deyir, gel. Çek et. Git onunla. Gel, sen var çekeceğim, git. Ben gelim, çantamı getir. Hiç kimse yere gelmez. Kalmak istemiyor burada. Kalsın. Gülşen, ne bile elədi? Ha? Ay Gülşen! Siz nənə? Vüsal sizi Türkiyəyə çağırıb nə deməkdir? Könüllüm, hər şeyi sənə izah eləyəcəm. Sən səhv başa düşdün. Mən o mənada demirdim. Nəyi səhv başa düşdün? Dolamısınız məni? Mən öz qulaqlarımla eşitdim. Könül bilsə nə edəcəyi dediniz? Bu nə deməkdir? Könül, Vüsal özü bura gələ bilmir, ona görə bizi çağırır. Nərmini tanımaq istəyir. Ay, nə gözəl. Deməli, qardaşın sənin yeni həyat yoldaşı tanımaq istəyir. Əla! Mən adam deyiləm bu evdə.
Siz məni saymırsınız da, hə? Saymırsınız demək ki. Başa düşmürəm, bu nə deməkdir? Vüsalın ailəsi dağıldı, heç vecinə olmadı. Gəlmədi mənim dalımca, indi belə rahatlığına siz gedirsiniz Türkiyəyə. Dolamısınız siz məni, bu nə deməkdir? Aykar, səsvin tonunu biraz aşağı sal. Salmıram. Niyə salmalıyam əmən? Niyə də niyə? Mənim həyatım məhv olur, siz də qəşək gedirsiniz orada gəzməyə özünüz üçün. Dolamısınız da məni demək ki. Gönül, sakit olmursan axı, imkan vermişsən axı sözümü deyim. Buyur, eşidirəm. Tayra, buraya. Min dəfə demişim, evin içində danışanda biraz yavaş danışın. Elə qışqırdım ki, yəqin ki, hamısını eşidib. Qoy eşitsin, qoy bilsin. Bilsin ki, onun arxasında nə işlər görürsünüz siz. Dedim sənə, hələ ortada heç nə yoxdur, heyasız aləmi qatdı bir-bir. Kişi 100% eşidib. Hay Allah, mənim bir xoş günüm yoxdur da bu evdə. Bir dəqiqə məni rahat qoymursunuz oturum, indi mən ona nə cavab verəcəm, hə? Nə cavab verəcəm? Yəqdə bəlkə başqa şey istəyir. Gəldim, Aykar, gəldim. Neyirsən sən, hə? Evə getmirəm nə deməkdir? Gedərdin gələk ərinlə. Mən gedim. Sən bəhsətmə var mı? Mən gedə bilmərəm belə. Ay qızım, gərək gedərdin. Sonra bir çarəsini tapardıq da biz. Mən getmək istəmirəm, mən gedə bilmərəm. Necə gedə bilmərəm? Bak, xoşun gəldi ərin dediklərini. Tanımırsan sən ərin, başdan xarab şeydir. Gedə bilmərəm, mən gedə bilmərəm. Mən getsin, başa düşəcəklər, biləcəklər. Hamısı biləcək. Gülşən, heç kim heç nə başa düşməyəcək. Sən sakit olsan, heç kim başa düşməyəcək. Sən indi xoşun gəlir, evində söz söhbət olacaq indi. Mən onu düşünmürəm, mən gedə bilmərəm, mən gedə bilmərəm. Yaxşı da Gülşən, sakit ol, gərək gedəydin. Gördüm, mən dedim, qalsın, razı olmadı ərin. Yaxşı, sakit ol. Nədir bak, nəsə olur? Sən mənə deyəcəksən, nə olur? Nə səs güldü aşağıda? Yenə gəliniz, səsi götürüb aləmi. Nə istəyir yenə? Mən onun səsindən burada otura bilmirəm. Səsi küçəyə gedir, ayıbdır. Başa saldım, ata, başa saldım. Narahat olma, bir də elə şey olmayacaq. Nəyi mübahisə edirdilər? Yenə o... Hamanda olan hadisəni... Deyəcəm. Deyəcəm. Amma sən də əsəbləşmə, yaxşı? Yaxşı, de. Şey bu... Cabir gelini təzə gəlinlə Türkiyə qonaq çağırıb da bizim Vüsal. Biz elə onu danışırdıq, könül eşitdi. Sən nə danışırsın? Nə Türkiyə? Heç kim heç yerə getməyəcək. Mənim o adlı oğlum yoxdur. Vaqif. Kurban olun, elə danışma da. O da bizim oğlumuzdur. Yazıq uşaq nə deyib ki? Qardaşının ailəsi ilə tanış olmaq istəyir də. Burada nə var ki? Lazım deyil, tanış olmasa. O yaxşı ailə başçısı olsaydı elə öz ailəsinə sahib çıxardı. İndi cavandı da, bir səhv deyil, bir qələt deyil. Yəqin peşmandır. Görsən, aranı düzətmək istəyir. Sən də atasan da, özgə adam döyürsən ki, ona bir şans ver, nə olar? Hayır, o şanslarını çoxdan edir. Ona heç bir şans verilməyəcək. Bax, deyirəm sənə, Cabirə dedi, əgər getsə, məndən inciməsin. Ada, qızanı, təknoş gəlmişsən. Bundan sonra tutardı, qalacaq onda. Odur işqanı, də, arvadın deyil, deyil şey ola. Az arvad, az. Ha, küçüyü mənə cavab qaytar. Nə? Cavab qaytar, camatın yanında. Bilsən mənə, mənə deyir ki, mən gedirmək istəmirəm, burada qalmaq istəyirəm.
Ölsün qalsın hələ orada. Hadi bir dəqiqə deyən, qulaq as mənə. Davud, qulaq as mənə. Mən bu barədə danışmaq istəmirəm. Qutardı, bu söhbət qutardı. Adını mənim yanımda bir də çəkməyin, ha, bildiniz? Hadi cavab qaytarı, ver cavabında. Mən heç bunu sizinlə oynayanda öyrənməyə. Yəni yalvaracağam onlara, hə? Qutardıya qalmaq istəmir orada. Ölsün cəhənnəmə qalsın orada. Bu məsələ qutardı, yəni mən yatıram başım ağrıyır. Həvəs salamdı. Həvəs salamdı. Gülsüm. Gülsüm, mən... Mən eləməmişəm, Gülsüm. Sən eləmişsən, sən eləmişsən, sən öldürmüşsən Şamil'i. Sən öldürmüşsən, sən mənim həyatımı məhv edərsən. Sən mənim həyatımı məhv edərsən. Sən mənim həyatımı məhv edərsən, sən eləmişsən, sən öldürmüşsən Şamil'i. Sən mənim məhv edərsən, sən öldürmüşsən Şamil'i, sən öldürmüşsən. Sən eləmişsən, sən mənim məhv edərsən, sən eləmişsən. Sen ne dedin? Sen ne dedin? Yok, yokymış. Yok, yok. Yokymış. Şamil. Olabilmez. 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 Ay Gülşen, ne olur? Gülşen, bana bak. Ay kız, bana bak. Sesin şöyle gelir, sakin ol. Ne olur? Yuhu gördüm. Yuhu'da fikir verme, yuhu'da. Turalı gördüm. Turalı. Turalı? Ne, nece? Ana. Onlar mert üzerinde. Şamil'i... Tural öldürüyor. Tural öldürüyor. Şafi? Alo? Ha, sabahın xeyir. Bu vaxt xeyir olar zəngimizin. Ha, yox, yatmamışdım heç. Vaxt yatıram mən. Gedirdim donmağa da. Hələ işə gedirdim də yəni, ha? Ha? Durdan. Nə işdir elə? Sən Allah. Adı yaxşı. Ha. Nədə, yəni gəliriz adı var, yəni qazancdır. A, əladır ki, ha. Sən mənim canım. Şeydi, nə, ha? Nə qədər? Hala yox, hala mənim qardaşım. Hala nə 6000 nədir, mənə 6000 dənə bitim yoxdur. Hala əlim boşdur indi, pul nə gəzi? Qəpik quruşa işləyirəm mən. Ha? Ha, valla, amma pul olsaydı əl olardı da, əl olardı. Yox, mən hardan sən? İndi yaxşı da, indi mən maraqlanaram, sən də bax gör də, neynirsən də, mən çətin inandım. Görüm də, görüm neynirəm, hə? Amma sən şey eləmə ya, boş buraxma, sən də maraqlan, onu görə neynirik. İndi mən də görüm də, neynirəm, dedim sənə də, zəng eləyəcəm sənə. Zəng eləyəcəm, bugün zəng eləyəcəm, yaxşı, yaxşı, davam, hə? Uff, sənin pul olsaydı. Aaa! Alim, giyinmişsən, biz duş düşmürsən aşağı. Şəcəm də, Azizim. Ha. Bilsən nə olur? Nə olur? İndicə şey zəng eləmişdi, İsrafil. Dostumdur mənim, köhnə dostum. Ha, nə deyirdi?
Bir tane kaşeng iş var. Pullu iş diye dehşet. Ha, alim doğrudan. Ha. Ne yaxşı. Ne yaxşı. Ama biraz maya lazımdı, pul lazımdı. Ne kadar lazımdı ki? Mənə götürən nəydi sən? 6000. 6000. 6000? Alim, biz hardan tapacaksın o boyda pulu isə? Şeydə var idi. Zöhra xalada. Ha? Sən söylə, iş qururam da, Aysuzu, iş qururam, bilirsən nədir, ev, villa, hər şey olacaq. Ha? Sən bir dənə Zöhra xalaya din, ha? Borc versin də, borc. İşimi qurub qaytaracam da mən. Gör neyini sən. Yox, anı, mən mamaya deyə bilmərəm, yox, deyə bilmərəm. Onsuz da hirsini gev deyərəm, hirsini tökər mənim üstümə, yox, deyə bilmərəm, anı, deyə bilmərəm. Mən ağayım neyini? Yaxşı da, yaxşı. Görün mən özüm neyirəm. Anım, yemək yedə, düş aşağı yeməyi bitdi ki, acıq etməklə. Acıq etsin, ürəyim qar yandı. Yaxşı, gedək. Niyə sursan, nə var düzünə də? Qurbanım düzünə də mənə. Gülşən, mən balam. Elə şey olar, ona sualdı sən mənə verirsən. Elə bir şey olmayıb, rahat ol. Sen bir de niye ne dedin? Sen niye ne dedin? Sen niye ne dedin? Yalan diyor da, yalan diyor. Oxşamır da yalan dedim. Oxşamır, sen ona inanırsan, bana inanmırsan Gülşen. Ha? Ana yalan diyor. Bilmirəm, ben kime inanırım, ben bilmirəm. Niye ne dedin? Niye ne dedin? Sakit ol, ben babam, sakit ol. Niye ne dedin, ana, niye ne dedin? Görür ki, ben Semayanı alıram Turala. O da əvəz çıxmaq istədi. Başqa nə ola bilər? Belə əvəz çıxmaq olar. Bebələrim. O özü heç bilmir daha nə danışır. Hirsli olub da, hirslənib ona görə elə deyil. Səbinə Şamil tanımır daha. Şamil'i hardan bilir? Hardan bilir Şamil'i? Mən danışmıştım ona. Mən Şamil hakkında ona danışmıştım. Bu söhbət eləməyin mənası yox deyə Gülşən. Danışmayaq bu barədə. Bir də Turalın yanında özümü ilə apar ki, hiss eləməsin. Mənə bax, diqqətli olmalıyıq biz. Başa düşürsən sən. Gülşən. Mən bilmirəm, mən bunu necə kesin saxlayacaq, mən bilmirəm. Saxlayacaq, nə qədər lazımdır, o qədər saxlayacaq, gizli saxlayacaq. Gülşən, başqa yolumuz yox. Başqa yolumuz yox. Davud, gel yemeğimi verim sən, git. Yarısını bilmem, gelirim. Aç köyüysen, bir köy köyüye gidin. Bir şey elde fethi dizirim ama da. Dedim yemirəm da. Beynimi niye söndersen benim? Ha? Niye əsəblərimlə oynayırsan? Yaxşı da, nuş əsəbləşirsən, yemirsən yemə bilən. Ama gel bir tiki, yaxşı, yemə. Ama sözümü deyim sən, hiç olmasın. Ne deyəcəksən, ha? Eve qayıtmağı deyirsən, o söhbət qutardı ya. Dedim ona ki, qutardı söhbət. İndi bir qalət eləyib, söz qaytarım sənə. Sən nuş bilə acıqlısan, ha, ondan, ey? Anası gildi, de başqa yerdə dur ki. Ha, ne deyir, düz eləyib, sözümü qulaq asmayıb, ha? Yom, elə söz dedim. Bir qulaq asdı, gör, ne deyirəm da? Ne deyirəm? Ay, Davud, biz onları gücdən yola gətirmişik. O məsələni həll eləmək lazım, bu işin axırına çıxmaq lazımdır. Qız da onlar da, yaxşı deyir axı. İndi anası gələndə, qoy qızını gətirsin bura. Gəlin də götürsün, aparsın da. Ne istəyirsiniz eləyim, ne istəyirsiniz? Ay, sağ da, Davud da. Ayaqdan dedə. Biz bunu qoyaqdan dedə. Peki deyirəm, gedə çayımızı yuxarıda içək. Niyə oturmuş bu da? Yuxarı niyə çıxır? Bilmirsən niyə? Arvat mənə görən kimi sifəti əyilir. Cəhənnəmə ki. O qədər onsuz da arxamca iş görür ki, Fridan. Bunlar doğrudan Türkiyəyə gedəcəklər, Könül. Səncə mən imkan verirəm buna? Əlbəttə yox. Yoxsunda. Onsuz da kişirə bildi. İndi Cabirin hürənə çatsın, getsin Türkiyəyə. Gör onun başına nə olan açacaq mən.
Dayı ben bu Vüsal'a sözüm yok diye. Sen burada kala kala onlar çağırır yanına. Ayıbı yok. Hamısını qan unutturacağım diye. Mən bu məsələni belə qoymayacağım, əmin ol. Az könül, bu nədir? Bacınla orada yemişsiniz, içmişsiniz, qabları da yığıb qoymuşsunuz ora. Bəlkə məni qulluqçu tutmuşsunuz, hə, özünüzə? Düyündə bilim, hə? Dur, dur, get qabları yu. Dur. Başqa arzunuz, diləyiniz? Başa düşmədim, mən niyə yumalıyam? Yusun da, o deyə sizin təzə gəlininiz. Niyə yumur? Hambalı var burada. Yox, hanım, Türkiyəyə hazırlaşır, balayına. Lazım olanda o da iş görəcək. Haçan, Türkiyəyə gedib gələndən sonra? Estağfurullah. Görür. Sən məndən nə istəyirsən? Sənin məndən dərdin nədir? Mənim Türkiyəyə getməyim səni niyə bu qədər yandırır? Ay qızım, əsəbləri yerində dur. Sən ona bir dəqiqə, siz imkan verin mənə. Nədir də bu mənə deməlidir də məndən nə istəyir? Mən başa düşə bilmirəm bu qız mənim qısqanırmı, paxıllığımı mı çəkir? Amma qınamıram, ərin yanında deyir axı, bilmirsən nə edəsən. Nəyvi qısqanacağım ay qız, nəyvi? Dul kişiyə ərə getmisən, hələ üstəlik də xəstə uşağa baxırsan, ay hambal. Sən kimdən belə danışırsan, hə? Mən səndən belə danışıram, nədir? Xoşuma gəlmədi danışığım, öyrədəcəksən mənə. Hə, mən sənə öyrədəcəm necə danışmaq? Ay mənə, nə edirsiniz? Mən sizi qutarım. Dava eləməyin, ay Allah. Bu nə indi gəlir mənim başıma? Ay, yekə qızlarsınız siz. Mən dirəlsə bir quran söz danışdım. Ay, sən nə baxırsan? Kölgə çıxaq da yuxarı. Deyənə bir dəqiqə, hara çıxırıq biz? Nədir Tarix xala, görmürsən gəlinim məndən necə danışır? Ona dil verən sizsiz, elə siz hamınız. Amma mən bunu belə qoymayacağım, arxayın olun. Yol verin, mən sizi tanıyan deyiləm. Yol verin, keçin. Keç gölüm xanım, keç, döyüb eləyərsən bizi. Elə sən də get, ölürdüm elə sizin üçün. Sabah xeyir olmuş ki. Nuş olsun. Bayaq dedin də. Sağ ol. Doğrudan dedin. Fikrimdən çıxıb. Çox istədiyimdən. Hə, çox istədiyimdən. Nə olub? Sözdə adam oxşayırsan. Hardan bildin, Mamoviç? Bax, hardan bildin? Adam, mən sənin üzə baxanda biləm nə var, nə yox. Rəhmətliyin oğlu. Onda qoy deyim də. Hə, deməli, mən bir dənə dostum var. Görən dostum var. İsrafil. Yox, tezdən. Zəng eləyib mənə. Eləyib də. Mənə var. Deyirəm də, nə var? Deyirəm. Hə. Deyir mənə ki, qəşəng bir dənə iş var. Qurmaq olar bir yerdə. Mən. Amma pul lazımdır biraz. Bunu fikirləşdim ki, elə uzağa nöşə edirəm. Hazır. Səndən biraz borca pul götürüm. Borca ya. İşimi qurum, sonra qaytaracam, valla, hə. Nədə də pul lazımdır? Heç nə. Elə, yəni, böyük pul deyil, amma böyük iş qurmaq olar. 6000 manat. Nə? 6000. 6000? Hə. O da məndə o pul nə gezir? Bankusunda oturmuşam bir ya. Yoxdur. Yox bir, hələ birisi qaytaracam. Tanımıram səni. Mamoca, nöş əsəbləşirsən, iş qururam da, qaytaracam da, qaytarmayayım, nədir, qaytaracam da. Danışır, hələ. Mən sən nəinki pulu, itimi də vermərəm. Ondan gözümü çək. Mamoca, niyə belə danışırsan, bax, indi toçun dəyib o. Sən xatırın var ki, xatırı də deyək. Nə olub? Gəl də, gəl, bax, gör, nə olub. Hə? Ay, rəyim, valla, mən bir seçinə demədim ki, borcu pul istədim də, Mamoçkadan da, pul istədim. Niyə dedin? Sənin də xəbərin var idi. Nöş gəlib mənə demirsən burada, hirsindən partlayıram indi burada. Vurdun alim, gördün, neynədin? Neynədim, mən neynədim? Dedim, borca pul götürün, iş qurun da, pul qazanın, biraz da yaxşı yaşaya. Neynəmişəm ki, mən? Ay, mama, indi sən də pis niyyətlə deməyib ki, sən də başa düşdə. Nəyə başa düşüm, az, nəyə başa düşüm? Gəlib mənə pul istəyir, bank üstündə oturmuşam, harada da məndə pul?
Aa, yeki kişidir, getsin kazansın, iş kursun da. Mənə gəl pulunu istəyir. Çox sağ ol, Mamulçika. Daha istəmədim. Arzuman getdim. O da mənə minnət qoyma ya. Ay mama, sən də niyə elə deyirsən? Görsən küstü çıxdı, getdi. Bak, cəhənnəmə küstü getdi. Pul lazımdır, yeki kişidir, getsin işləsin, pul kazansın da. Gəl, arvatdan pul nə istəyir? Mənim ona verəcək bir köpeğim də yoxdur, eşitdin? Sərsən çıxan qaraqdı ki. Getmir. Getmir gözümün qabağından, getmir ki. Getmir gözümün qabağından, getmir, getmir. Getmir. Güşən, Güşən. Gözümün qabağına getmə. Yaxşı da, qızım da. Canım, buram. Sakit ol da, Güşən. Yaxşı, yaxşı, mən balam. Qulaq as. Qaynanan zəng eləmişdi. Nə deyir? Sən soruşurdu, Davud istəmi. Deyinə vaxt gələcək. Ay Güşən, qurban olma. Bilirəm, gedmək istəmirsən, amma bax, mən neyiniyim, hə? Bax, neyiniyim. Getmək istəmirəm, nə olar, getməyim də bir-iki gündə qalın, nə olar? Bax, qaldın da görsən, evdə söz-söhbət olub. Evdəkilər hoqqa çıxardıblar. Mən sənə dedim də, mən o evə getim, valla hamısı başa düşəcəm, mən neyləmişəm? Qalas, heç bir şey, heç kim heç nə başa düşməyəcək, sən istəyərəkdən eləmədin axtını. İstəyərdik belə bir şey olsun, Güşən. Biz də istəməzdik, amma oldu da, oldu qızım, olmamalıydı, oldu. Öldü. Sən bir də övdən al. Demə, çəkmə. Çəkmə o qızın adında. Çəkmə, kimsə işidəcək, biləcək, evimiz yıxılacaq, batarıq biz Güşən. Yaxşı deyiləm, ana, mən yaxşı deyiləm, oğlum. Onlar yanında qalım da, qurbanım, onu getməyəm. Bura bax, mən balam, qulaq as. Mən sənə aparıb qoyacam evə. Hər gündə sənlə əlaqə saxlayacam. Arada gəlib sən gələcəm. Sən yetər ki, sakitləş biraz, sakit ol. İndi gedirəm aşağı, Tural oyadım. Sən də burada hazırlaş. Biraz özü vələ al. Hazırlaş. Gəlib səni götürüb aparacaq. Nə deyəcəksən, Tural hanım? Heç nə deyəcəm. Mən başıma dərd düşsün. Mən nə deyim? Dünən danışdığımızı deyəcəm ki, yığışıb çıxıb yedim. Allah öldürsün məni, Allah öldürsün. Paltarlar nə edin, hə? Həll eləmiş. Gizlətmişəm, heç bir şey yoxdur. İnanar, ana. İnanacaq. Heç bir əşyası qalmayıb. Məcburdur, inanmalıdır. Sakit ol sən. Sən sakit ol. Elə saman yanda bugün gətirməliyəm. Allah mən öldürmür, canım qutarsın. Bilmirəm, hazırsın dərdindən qaçım. Ölmürəm, ölmürəm. Sakitdir sən. Gəl, Rabbim. Ay, Tural, oyan da. Tural. Ana. Ay, belə yatmaq vaxtı deyil. Dur, gör nə deyirəm. Biraz yatsın buna. Səbinə çıxıb gedib. Yoxdur evdə. Nətən yan çıxıb gedir? Gedib də gedib. Səbəb, durdum, gördüm, yoxdur yerində. Şkafının da paltarlarını yığıb, hər şeyini götürüb gedib. Paltarlarını da yığıb, mama. Hə. Bahara gedər, xəbər edəməmiş hala gedər, bu qız. Oğlum, mən də narahat oldum. Amma heç nə deməmiş çıxıb gedib, niyə belə eləsin bu qız? Mama, heç kim görməyib evdə gedəndə, o boyda qız əşyalarını da yığıb, götürüb gedib. Heç kimi görməyib onu. Yox, hər şeyini yığışdırıb gedib, yox. Bax, mən sənə dedim, nə mama? Dedim ki, icazə ver, mən ondan danışım. Sən niyə icazə vermədin, axı, mən ondan danışayım? Ay, Tural. Pis idi də, hala ağlayırdı, özündə deyildi. Ona görə dedim, qoy, tək qalsın, sakitləşsin. Allah! Hamısı günah səndədir. Sən görürsən ki, o qız pis vəziyyətdədir. Bir adam ona dəstək durardı, amma indi yazıq Allah bilir, hara gedib.
Turan, hansı birimizin dayıcan kaçırma? Mən çatdıra bilmirəm axı. Elə bir önündə oturmalıyam onun. Gedib də gedib.